Sosial şəbəkələrdə iyulun 26-sı axşam saatlarında Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində Azərbaycan ordusunun bir neçə hərbi qulluqçusunun xəsarət alması ilə bağlı məlumat yayılıb. Müdafiə Nazirliyi isə yayılan məlumatların əsassız olduğunu qeyd edərək bir neçə şəxsin deyil, hərbi hissə komandiri Polkovnik Vüqar İspəndiyarovun yaralandığını əlavə edib. Belə ki, qazi jurnalist Rey Kəlimoğlunun məlumatına görə Hərbi hissə komandiri Polkovnik Vüqar İspəndiyarov bir ayağını itirib və digər ayağını itirmə təhlükəsi də var. Ümid edirəm ki, həmişə hərbçilərimizə böyük dəstək olmuş həkimlərimiz ömrünü orduya, torpaqlarımızın müdafiəsinə həsr etmiş qəhrəman zabitimiz üçün əlindən gələni edəcəklər. Ümid edirik ki, ordu rəhbərliyi də 42 yaşlı Polkovnikin taleyinə biganə qalmaz, inşallah. Allah Vüqar İspəndiyarova şəfa versin. Tezliklə ayağa qalxsın deyə Rey Kərimoğlu əlavə edir.